Başlayaq, oynayaq. Diqqətli ol. Son vaxtlar güclü oynayırsan. Əlini daşa toxundursa, o həmin daşı da oyna. Daşları yerinə səhv qoymusan. Bunu vursan, daşın gedir. Bunu görə verir. Bax, gətirirsən təkcə bura. Bu güclü daşlarını gətirməkdə, hücuma keçməkdə təkcə piyadanı gəlibsən oyuna. Yəni daşını verirsən oradan. Bax, topumun qabağına gətirmişsən, həm də piyadan burada. Bax, görsən, zəif qoymuşsan. Diqqətsiz deyilsən. Baxmadım, bir de şey yok. Bu oyunu tutmadı başqasını. Bunu da oradan qabağın açmışsan ki, filmini götürəm. Orada da top qaldı mənim əlimdə. İndi bu oyundan sonra birini də oynayarıq. Görək, diqqətli ola bilərsən, yoxsa yox. Yaxşı fikirləşirsən, neydi o? Şah. Hə, şah dedin, dedin, amma nə olsun ki? Vuram. Vuram, sonra vuracam. Onun qabanı kəsib, sonra vuracam. Şah deyim. Bildim. Dedi, əlin toxunmuşsansa demişim bunu. Bu da nə keçirəm? Bunu mən də sabir maraq üçün şah deyir. Mən də bunu bura bilərdim. Belə. Bax, mən burdan sənə şah deyirəm, bax. Piyadanı vurub sənə şah deyirəm. Vəzirini də götürəcəm. Sən diqqətli olmalıyım. Gələk qoymayaydım ki, mən topu ora, atı ora gətirəm. Bu da gözləyir. Başqa yolu yoxdur. Qoy, indi yenə sənə şah deyirəm. Şah. Bizə yolun odur. Yolun odur bizə. Niyə bu da olar? Yox. Mən atla demişəm, sənə şah. İndi sənə bir dənə şah deyirəm. Mən at. Yox. Bu dəfə fil gətirə bilərsən, amma yalanla. Çünki onu da vuracam. Bax, sənə şah deyəcəm. Tamamma. Diqqətlə bax, bu oyunu qarışdıraq, qırıl oynayaq. Diqqətlə bax, gör nətər oldu. Hələ bu topunu da vurmadım, hələ qaldı, mən gözləyir. Bir dənə vurdum. Yaxşı. İndi bir yax, qaralar məndə idi. Bu oyundu düzək dəyişək daşları. Yox, qaranı mənə verir. Mən düzü verəcəm sana qaranı. Sən dağları düz. Şahmat oynamaq üçün gərək son dərəcə diqqətli olasan, bir də özün üçün planlar qurasan ki, nə etmək lazımdır. Aferin. Mən başlayıram. Əlimizi toxunduduqsa həmin daşı oynayaq. Düzdür? Bir də diqqətli ol, tələsmə. Belə. Zəfərin maşınlarla baxa-baxa qoymayaq. Hə,
Ulduza olsa ürgənəzsin. Əsas odur ki, elədiyin səhvləri bir deyiləm. Böyük daşlardan hücuma keç, amma müdafiəni də qoru. Hər bir piyadanı da qoru. Yəni, daşını havayı vermə. Çünki elə olacaq, o daşlar sənə lazım olacaq. Aferin. Yəni, vəzirin qabağına gətirdim filan. Elə deyə bilərdim, piyadalarla qabağını kəsə bilərdim ki, sorun yəsin. Olsun. Olsun. Yaxşı, yaxşı. Atıra gətirin mən. Bax, diqqətsizliyə gədim. Aferin, aferin sənə. Yaxşı gördüm. Yox, bu dəfə geri verir. Dəyişirsən, bəlkə də düz elədim. At yeri gələndə fildən güclü. Güclüdür. Bax, qabağını kəsdim. Açdım topu. Mən də sənə bunu gerək bağışlamayım. Şah deyirəm sənə. Bunu götürdüm. Deməli, bir piyadalarla suma keçək görək. Bura qoysam, uşaq düşür, taşını götürürsün, götürməyəm. Buna görə, bu da var. Bura qoysam, ikisini də qoyuyorum. Bu da var idi, bu da. Çox diqqətli oyna, çünki rəzləyəm sənə maraqlı oyunlar oynayacaq. Aferin. Mən topunu vuracaq. Mən bunu da çıxardım. Hər uduzduqca güclənirsən uşaqda. Bax, mən sənə bundan şah deyəcəm. Atını da buradan götürəcəm. Al, alav olsun, alav olsun. Mən sənlə bacara bilmirəm. Əvvəl asan-asan mat edirdim sən. Görün, bunu nə təbiliyəsdən? Buradan sənə... Əlimi qaldırmışam, sonra oynayım da. Qoydum bura. Bundan sağa demələ şah deyirəm. Yaxşı, yaxşı.
bir dənə şah deyək ki, Əhməd Əli. Ola bilsin ki, mat olursan insan. Bundan sağ şah desəm, bizə yolun var, yox. Bizə yolun var. Yox, şah demişəm mi sənə? Bax, bundan sənə şah demişəm. Bircə yolun var, yox. At gözləyir. Burada gedə bilmirsən, burada onunla gedə bilmirsən. Yaxşı, yaxşı. Ailəyə gedə bilərəm. Hə. Yenə yolun, hə, düzdür, düzdür. Burası. Onu burasın, bax. Burasın. Vur. Vur. Yəni, vurma, heç şah demişəm də, hə, burada gələ bilərsən. Yox, bura gələ bilərsən, at gözləyir. Təqiqə, hə, bircə yolun vardı orada. İndi mən sənə buradan şah deyəcəm. Mahalle gəlir ki, sən bu dəfə həqiqi mat olursan. Şah dedim. Şah. Hə, yenə qayıtdım ora. Bir də şah deyək görək. Şah. Yox. Ona getmiyorlar. Bəs, bəs, bəs. Bu dəfə bura gələmirsən, bura gələmirsən, burada və mat. Birini oynayaq. Hə. Yaxşı. Biz yenə daşları dəyişək, bu dəfə adı səndə olsun. Dünən mat. Dünən kim mat eləmək istəməli? Yaxşı oyna, fikirləş. Tələsinə. Mənə də gəlir ki, sən güclü oynursan. Ona görə mənə də gəlir, sən məni mat eləyə bilərsin. Dünən eləmsən, bir gün deyil. Əsas odur ki, bir gün eləmsən. Gedək şey. Bu, axırıncı oyunumuzdur. Bunu aparsan, 3-0 sənin xeyrinə. Aparmasan, mənim xeyrim. Oldu, bu üç xallı oyundu. Başla. Yaxşı keçmişsən atlarla üçün var. Atların gərək qılçasını qıran. Buna da burada gedər. Su koydum. Yaxşı, qayta bilirəm. Buracı. Bunda belə oynayayım. Qaytar atdığım dala yavaş yavaş. Köməyə gəl, o bir daşlarla köməyə gəl. Getdi böyük daş, getdi film. Görsən? Mən sən zəif oyunçu bilmişdim ona görə aynı şey oldu. Gələk belə olmuyordu. Şah bu. Şah bu. Sənə. Sən məndən diqqətli, sən özdə daşımı, vəzirimi tutursan qabağımda, yaxşı belə edəcəm. Getmişdi vəzirim yoxsa. Mən də bunu vurdum. Bax, sən piyadanı vurdun, öz daşını hayf elədin.
qabını qıracam, qabını gözlə vurum. Niyə elədin ki? Topunu vura bilmiyor. Allah olsun, Allah olsun. Uşaq. Yox, buradan şah düşür. Gəldiyin yerə qayda bilərsin. Top getdi. Top? Gör, başqa yolu var. Top getdi. Bir də şah. Kömək lazımdır. Bir də şah. Yol. Ora qayda bilərsən, ya da bura gələ bilərsən. Bu da getdi. Yox, sən gözləyir axı. Yaxşı. Bax, indi elədim ki, sən atını çəkə bilməzsin, çəksən şah düşür. Çəkənməzsin. İki dəfə gəldi. Xeyri yoxdur, yəni o atı vıracım. Çox güzür. Şimdi mən onu fikirləşməmişdim, bax. Allah olsun sənə. Bilmirdim. Mən də bilmirdim də. Özüm qoydum bura. Yəni, bax, bunu mən yedim ki, sən buradan qaçasın. Bunu şah deyə bilərsən. Yox, şah deyə bilmirsən. Yeni evlərsən ki. Mən istədiyimi edirəm. Bax, sənə şah deyirəm. Bunu da vurdum. Şah düşürüyor. Matdı. Hesabı oldu neçə? 3? 0. Tutarımı. Halal olsun. Yenə yaxşı oynursan, biraz da diqqətli ol. Ara bir mənə aparırsan. Məktəbdə müəllimin sözünə bax, yaxşı oxu dərsini. Şahmatı biraz da öyrən. Ucuzmursan, deysən, ucuzmaqdan doymursan. Yaxşı, biz oynayaq böyük.